Yanvarın 30-unda Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Rusiya Federasiyası Müdafiə Nazirinin müavini General Polkovnik Aleksandr Fomin və Türkiyə Respublikası Milli Müdafiə Nazirinin müavini Cənab Yunus Emre Karaosmanoğlu işğaldan azad edilmiş Ağdam rayonu ərazisində inşa edilmiş Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin açılış mərasimində iştirak ediblər. Azərbaycanın Müdafiə Naziri, Rusiya Federasiyası Müdafiə Nazirinin müavini və Türkiyə Respublikası Milli Müdafiə Nazirinin müavini iştirakı ilə mərkəzin rəmzi açılışını bildirən lent kəsilib. Baş plan üzərində birgə mərkəzin yerləşdiyi ərazi, buradakı modul tipli inzibati, xidməti və yaşayış otaqları barədə mərasim iştirakçılarına ətraflı məlumat verilib. Sonra qonaqlar ərazidəki monitoring mərkəzi və briefing zalı ilə tanış olublar. Onlara birgə mərkəzin təyinatı, fəaliyyəti, vəzifə və tapşırıqları barədə qısa məlumat verilib. Bildirilib ki, Ağdam rayonu ərazisində yerləşən mərkəzin əsas məqsədi Azərbaycan Respublikasının Prezidenti, Rusiya Federasiyasının Prezidenti və Ermənistan Respublikasının Baş Naziri tərəfindən imzalanmış üçtərəfli bəyanatın maddələrindən və əldə olunan razılaşmaların icrasına nəzarət etməkdəndir. Qısa briefingdən sonra qonaqlar mərkəzin sıra meydanına gəliblər. Azərbaycan Respublikası, Rusiya Federasiyası və Türkiyə Respublikasının dövlət himnləri səsləndirildikdən sonra mərkəzin şəxsiyyəti ilə görüş keçirilib. Tədbirdə çıxış edən Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov birgə mərkəzin regionda uzunmüddətli sülhün təmin edilməsinə töhfə verəcəyinə ümid etdiyini bildirərək, onun şəxsi heyətinə gələrək fəaliyyətində uğurlar arzulayıb. Tədbirdə həmçinin çıxış edən Rusiya Federasiyası Müdafiə Nazirinin müavini General Polkovnik Aleksandr Fomin və Türkiyə Respublikası Milli Müdafiə Nazirinin müavini Yunus Emre Karaosmanoğlu birgə mərkəzin tam həcmdə fəaliyyət göstərməsi üçün görülən işlərə və mərkəzdə yaradılan şəraitə görə Azərbaycan tərəfinə təşəkkürlərini bildiriblər. Qeyd olunub ki, mərkəz birgə fəaliyyət nəticəsində qarşısında duran vəzifə və tapşırıqların öhdəsindən layiqincə gələcək, habelə bölgədə sülhün və sabitliyin təmin edilməsinə nail olacaqdır. Daha sonra mərasim iştirakçıları mərkəzin ərazisində yaradılmış infrastrukturla tanış olub. Burada şəxsi heyət üçün quraşdırılmış modul tipli otaqlara baxış keçiriblər. Bildirilib ki, mərkəzin binası və ərazidəki modul tipli yataqxana, idman zalı, yeməkxana, hamam çamaşırxana kompleksi, tibb məntəqəsi, lazımı avadanlıq, mebel dəstəyi, kommunikasiya xətləri, istilik sistemi, su və elektrik xətləri və digər vasitələr ilə təchiz edilib. Ərazidə avtomobil dayanacağı fəaliyyət göstərir. Mərkəzlə tanışlıqdan sonra qonaqlar şəxsi heyətlə birgə nahar edib. Tədbir Türkiyə-Rusiya dostluq xiyabanında ağacların əkilməsi və qrup fotosunun çəkilməsi ilə başa çatıb.